Salyanda Heyvalıq deyilən məhəlləni hamı tanıyır. Məhəlləni tanıdan burada illərdir fəaliyyət göstərən Kür çayı üzərindəki su üstü nəqliyyatdır. Salyanlılar bu nəqliyyat növünə barkas, yəni bərə deyirlər. Salyanda fəaliyyət göstərən su üstü nəqliyyat vasitəsi olan bərə bugünkü günə kimi fəaliyyətdədir. Bu nəqliyyat vasitəsi sakinlərin və gələn qonaqların hələ də xidmətindədir. 20 ilə yaxındır bu sənəddə işləyirəm. Məndən də əvvəl neçə illər, məsələn 20 il, 30 il bundan qabaq da bu hələ işləyib. Yəni ki, bundan belə də işləsə yaxşı olar. Salyana bir 6-7 kilometr yolu sərfəli, asan eləyir. Yəni cəmaat üçün rahatdır da, burdan keçir Salyana çıxır. Salyanın tarixində bərə anlayışı hələ 19-cu əsrdən məlumdur. O dövrdə müxtəlif yükləri, həmçinin arabaları keçirtmək üçün bərə sallardan istifadə olunub. Salyan şəhərində köhnə bərə ağzı deyilən məhəllə buna sübutdur. Barkasın və ya bərənin salyanlıların yaddaşında silinməz izi var. Belə ki, hər bir salyanlı ömründə bir dəfə də olsun bərədən məmnuniyyətlə istifadə edib. Kimisi çayın o biri tayına keçmək adıyla, kimisi sadəcə gəzmək xatirinə. Qeyd edək ki, bərə Salyan şəhəri və Neftçalanın Kür Qaraqaşlı kəndini birləşdirən yeganə su üstü nəqliyyatdır. İndiyədək burada onlarla bərəçi çalışıb. İndi isə bu missiya bərəçi Namiqin və bir neçə nəfərin üzərindədir. Salyan şəhəri və Neftçalanın Kür Qaraqaşlı kəndi arasında uzun yol məsafəsi var. Hər iki məkanı birləşdirən yolu getmək vaxt itkisinə səbəb olur. Belə olan halda sakinlər bərəyə üst tutur. Bu nəqliyyat həm də onlar üçün ötən günlərin nostalji xatirəsidir. Böyüklərin işə, uşaqların məktəbə tez və rahat çatmağı üçün bərə saat 7-dən axşam 20-yədək fəaliyyət olur. Gediş haqqı 20 qəpikdir. Bərənin işləmə mexanizmi də çox maraqlıdır. Əvvəllər bərə motorlu olub, sonralar isə motor ləğv edilib. İndi isə bərə tros və insan əməyi vasitəsilə hərəkətə gətirilir. Kür çayının axarlı hissəsinə çatdıqda bərə özü hərəkət etməyə başlayır. Barkazdan istifadə edirik. Neçə vaxtı yəni ki razıyıq da. Elvin Qudratov, Səmir Şahlaroğlu, İlqar Vidadioğlu, Dünya TV, Salyan.